Yavaş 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 abi. Çıxmır da o day day çıxmır başa da niyə dartırsan onu 2 saatdır. İndi ora da gələcək yerə. Bax bu şey də gələcək. Bax bura da uçulacaq, bu qapı da uçulacaq bax. Bax bu günləri bazar günüdür, istirahət günüdür. Biz sadə insanlarıq. Bax gəlib traktorunu evimizi qırdılar. Girən evimizə, mənzilimizə daxil olan kodları da bax şey eləyiblər, qalıb. Uşaqlarımla qalmışam bayırda, küçədə. Mən nə edeyim? Necə eləyim? Bu nə öz başnalıqdır? Bu məmur öz başnalığı harəcən olacaq? Nə edə bilərik? Biz vətəndaşların günahı nədir ki, dövlətimizə, prezidentimizə inanırıq? Ki onun siyasətinə qarşı çıxırlar bu məmurlar, vətəndaşları bax bu günə qoyurlar. Nə edə bilərik biz? Sizin eviniz sökülərkən hər hansı bir rəsmi sənəd təqdim olunur sizə? Xeyr. Tamamilə öz başınalıqdır, insanlara qarşı zorakılıqdır, dövlət məmurları tərəfindən heç bir sənəd, heç bir məhkəmə qərarı olmadan traktoru alıb gəlirlər üstümüzə, buldozerlə söküb dağıdı, bax. Evimizi, nə mənzilimizə girə bilirik, suyumuzu kəsdilər, işıqlarımızı da kəsib çıxıb getdilər. Nə edəcəyik indi biz körpə uşaqlarına? Harda yazılıb bu qanunlar? Məmurlar belə öz başınadır. Söküntü kim tərəfindən aparılır? Söküntü heç bilinmir kim tərəfindən. Zülfü İsmailov deyən biri gəlib əli cibində deyir ki, mən buranı reketiyam. Mən söküb dağıtacağım, Basini də söküb dağıtmışam, burada da söküb dağıtacağım. Bax budur, bu. Heç bilinmir kimdir bu adam, kim buna səlahiyyəti verib ki, gəlib vətəndaşı evin yıxsın, balların küçədə qoysun. Kim buna bu səlahiyyəti verib? Hörmətli prezidentimiz, buna bu səlahiyyəti kim verib? Biz Azərbaycan vətəndaşlarıyıq. Biz sizə səs vermişik.
Prezident seçkilərində iştirak eləmişik. Sizi layiqli namizəd kimi prezident kimi görürük. Bu məmurların özbaşınalığı nədir? Neynəməliyəm mən körpə uşaqlarına? Harada qalmalıyam? Öz evimdən məni didərgin salırlar. Biz məcburu qaçqın eləmək istəyirlər bizi. Bunlar nə yaradırlar? Bilin, bax, çəkin, həqiqət budur. Bunlar danılmaz faktlardır. Heç nə təklif olunmadan gəlib sökür cəmatı qovur evindən. Qardaş, problem nədir? Bax, sizə söküntü kim tərəfindən aparılır? Heç bilirsinizmi kim tərəfindən aparılır? Bəli, icra başçısı Yasamal rayon icra hakimiyyəti tərəfindən, sonra bu Zülfəli tərəfdən, o Bakı şəhər icra hakimiyyəti nəzarət təftiş şöbəsinin rəisi Zülfəli İsmailov tərəfdən, sonra Cavanşir Yusifov, maliyyə xidməti rəisi Cavanşir Yusifov. Ən çox problemi yaradan da məhz Cavanşir Yusifovdur. Çünki bax bu ərazidə mən şəxsən özüm zəng eləmişəm. Demək bir elan çıxmışdı, elana əsasən zəng elədim. Demək burada bu ərazidə bir sotu 408 min dollara olduğu halda Cavanşir Yusifov bizim evimizin hər kvadratına bütün kompensasiyalar daxil 700 manat pul verir. 1500 manat pul verir. Sotu, demək kvadrata düşür 700 manatdan, çünki bütün əlavələrlə bir yerdə. Yəni bu nə qanunsuzluqdur? Hamı bu ərazidəki demək qiyməti çox gözəl bilir, amma bu vətəndaşlara qarşı bu nə qanunsuzluqlardır ki, olmur. Fikir verirsiniz, Samir bəyin evinə bu gün hücum olur. Bəli, bəli, faktlar. Nəyin əməliyəm mən körpə uşaqlarla, nəyin əməliyəm? Harada gecələməliyim bir gün, harada qalacağım mən? Hesab edin ki, Samir bəyin evinə hücum olunub. Nə gəlir, köçməyə yerin varmı? Bu sualı verən yoxdur. Yoxdur. Nə gəlib deyirlər ki, sənin pulubu köçütmüşük falan hesaba, götür pulubu. Sən falan hansısa müddətə vaxt veririk, həmin müddətə çıxarsa. Heç bir nə xəbərdarlıq var. Nə bir belə deyək də heç bir şey rəsmi sənəd deyil, yoxdur. Məhkəmə qüvvədə olan məhkəmə qərarı yoxdur. Yəni qanunla deyil, qüvvədə olan məhkəmə qərarı olmalıdır. Zülfəli deyilənin bu heç adamlığı yoxdursa, ballığı da yoxdur. O hansı ana dünyaya gətirir? Yox, necə vətəndaşa heç bir rəsmi sənəd təqdim eləmədən, məhkəmə qərarı olmadan qanunsuz surətdə gəlirlər ki, çıx günan, bura dövlət ehtiyacları üçün alınır. Ay balam, dövlət ehtiyacları üçün alınırsa, bəli, birinci gündən mənim torpaqların dövlət ehtiyacı üçün alınması haqqında satılanma təklifini kim gətirib verir mənə? Satılanma təklifi olmalıdır. Satılanma təklifi yox. Necə hesablanır bilmirik. Özləri üçün qanunlar qoyurlar, onda gəlin belə danışaq da. Bütün qanunlarımızı qoyaq kənara, Zülfəli İsmailovdan, Cavanşir Yusifin diktəsi ilə yeni qanunlar yazılsın. Versinlər biz o qanunlardan tanış olaq və ondan sonra həyata köçüsünlər. Belə bir yabışılıq olmasa qəyir. Siz üzr istəyirsiniz. Adını çəkirsiniz. Səhv eləmirəmsə, Maliyyə Nazirinin aparat rəhbəridir. Evlərin ölçülməsində də şəxsən özü iştirak edir. Bəli, bəzilərində iştirak edir. Evlərin ölçülməsi zamanı, yəni rahatsızmı bu ölçülmədən? Bəli, çox böyük qanunsuzluqlara yol verilib. Kvadratlar kəsilir. Ölçülər düzgün sayılmır, pullar kəsilir, hər şey kəsilir. Ondan da başqa. Onlar bizdən torpaqları alırlar, evləri almırlar. Ona görə də ölçülmə çöldən, divardan divara olduğu halda bunlar demək evdən, içərdən içəri ölçürlər. Və plus da divarların qalınlığı ən aşağısı 80 cm, 1 cm-dir. Yəni bu ölçü də düzgün aparılmır, çöldən çölə aparılmalıdır. Torpaqlar nəzərdə alınmır, texpasportdakı göstərilən torpaq sahələrini nəzərə almırlar. Deyirlər ki, torpaq dövlətindir, belə bir şey yoxdur. Mülki məcəllənin 178.5 maddəsi ilə də, nə bilim, torpaqların dövlət islahatı haqqında qanunun 9-cu maddəsi ilə də hər bir şey vətəndaşın qanunlar tərəfində olduğu halda bunlar qanuna, qanunsuzluq donu geyindirirlər. Özə, baxın, görün hansı səviyyədə. Məhkəmələrə gedirik, deyirik ki, onların qiymətləndirilməsi Azər Əmimci şirkəti tərəfindən düzgün deyil. Məhkəm və özümüzün qiymətləndirilməsi var. Burada hər bir vətəndaşın burada qalan müstəqil şəkildə, belə deyək, gedib müstəqil qiymətləndirmə şirkətinə müraciət edib və oradan öz evini qiymətləndiriblər. Məhkəmələr bu qiymətləndirməni ümumiyyətlə mübahisə etmirlər. Yəni, necə olmalıdır? Məhkəmədə Azər Əmimciyini də götürülməlidir və başqa belə deyək, qiymətlənməni götürülməlidirlər və müqayisə olunmalıdır. Yəni, məhkəmələrə də tapşırıq verilib ki, bunların işini mübahisə etməyin. Yəni, bu dərəcədə olmalıdır.
işləyirlər. Yəni necə olur ki, 2014-cü ildən bu qədər söküntüdə bir dəfə də olsun bir vətəndaş məhkəməni udmur. Axı bu necə gülünc bir məsələdir. Və biz işləri Avropaya aparanda Avropa məhkəməsinə, Avropa məhkəməsi bizi gülürlər ki, Azərbaycanda bir normal hakim yoxdur, düzgün qərar çıxartsın. Və sonra da Azərbaycan hökuməti milyonlarla cərimələnir bu özbaşına məmurların özbaşınalıqlarına görə. Azərbaycan hökuməti yenə də ziyan çəkir, cərimələnir Azərbaycan hökuməti. Özü də inzibati məhkəmədən heç kəsin xəbəri yox idi. Birinci etapdan inzibati məhkəməyə bizə veriblər. Heç bu qədər sakinlər burada var, heç bir sakinin inzibati məhkəməsindən xəbəri yox idi. Bildiriş gəlməyib. Bizə hamımıza gəlib yaxınlaşıb gəliblər ki, siz məhkəmənin inzibati məhkəməsini uduzmusunuz. İcra məmuru gəlir. Hazırlıq tələbiniz nədir? Baxın, bu qədər dayda dedi, evi sökülüb, yəni heç bir rəsmi sənəd təqdim olunmadan bu vəziyyətdə qazınız, işığınız, suyunuz bu vəziyyətdə, yəni necə yaşayırsınız? Tələbiniz nədir? Tələbimiz odur ki, qanun işləsin. Hər şey qanunla sayılsın. Düzgün qiymətləndirmə olsun. Yəni konkret olaraq qanun necə yazılıbsa qanunda, o formada bizim evlərimiz, torpaqlarımız qiymətləndirilməsi olsun. Burada nədən gedir söhbət? Sahənin, faktiki sahənin düzgün ölçülməsi, bugünkü bazar qiymətinin, real bazar qiymətinin belə deyək, ona uyğun olaraq hesablanması bizim evlərin dəyəri, belə deyək. Plusda biz artıq 2 ildir burada bu cür vəziyyətdə yaşayırıq. Qazsız, işıqsız, susuz, internetsiz. Və hər gün biz burada streslərlə qarşılaşırıq. Zəhmət çəksinlər bizim, bizə deyən maddi, mənəvi ziyana görə də hələ təzminatımız da ödənsin. Biz hər gün stres keçiririk. Bizim uşaqlarımız xəstələnib, özümüz xəstəlik tapmışıq. Bu nə biabırçıldır? Ətrafdakı bir yaşayışa baxın. Bir baxın da ətrafı çəkin, görün ki, bu ətraf nə gündədir. Burada heç insan yaşayır, bizi bu cürdə yaşamağa məcbur edirlər bu məmurlar. Məmurlar məcbur edirlər. Bəli, burada hər bir evdə körpə uşaqları var, yaşlı analar var, yaşlı ataları var. Yəni bunların hamısını bir və onların hamısına təzminat ödənilməlidir. De, baxın, bugün bazar günündə, bazar günü də imkan vermirlər ki, bir heç olmasa oturaq. Bir evlərimizdə oturaq. De, bazar günü gəliblər, hər dəfə bir nəfər, hər dəfə də hədə qorxu ilə, qovşulan gəlirlər ki, biz buranı uçurdacaq. Hal-hazırda bugün Samir qardaşının evini... Bəli, gəldilər, uçurdular, insan zorakılığına məruz qaldıq, ballarım qaldı küçələrdə. Bu zülfərli ballığa yoxdur. Allah bunu qabağına gətirəcək. Qurban olma Allaha. Bu gün Samir müəllimin evi sökülür, sabah Əşad müəllimin evi bizə sökülür. Bizə də sual verirlər. Siz burada nə edirsiniz? Siz burada nə iş görürsünüz? Sənə niyə gəlmisiniz bura? Sənin nə əhmiyyəti var mən bura? Bu mənim qonşumdur, biz burada birik. Biz bura həm bir-birimizə, biz hamı bir nəfər kimiyik. Bəli, dayaq olmalı. Dayaq bir-birimizə dayaq. Bunlar nəyə gəlmişəm bura? Sənin nə işin var? Sənin nə dəxli var, nə işin var burada? Fuad bəyin evinə sökmək istəyirdilər biz, amma bizim evə iki mərtəbəli evi bizim evin üstünə uçurtdular. Fövqəladənin xilas etməsi gəldi, gəlin anasını çıxartdı oradan. İki dəfə skorup olmuş gəlib, Fövqəladə Hallar Nazirliyi gəlib ki, yolu açsınlar, içəri girə bilsinlər. Yəni bu söküntü bu dərəcədə qanunsuz səviyyədə həll olunur. Hal-hazırda neçə ailə qalıb? Hal-hazırda 10 ailə qalıb. Bu necə yaşayırsınız? Mən bəyək sual verdim. Bax, qazsız, susuz, işıqsız, bərbad günlər. Əgər buna yaşamaq demək mümkünsə, bizi məcburi qaçqın, köçkün statusu verirsinlər, belə eləyirsinlər. Bütün Avropa Şurası, dünya qaçqınlara yardım eləyir. Bunlar normal vətəndaşları qaçqın eləyib ortalığa çıxardırlar. Budur məmurların bu şeyi, səlahiyyəti budur. Məmurlar buna görə təyin olub, büdcədən bizim pullardan maaş alırlar. Buna görə ki, bizim məcburi qaçqın gününə salsınlar. Hər gün üstümüzə hücum çəksinlər. Biz heç 18-ci əsrdə bu şəraitdə yaşamırdıq. İndi 21-ci əsrdə. Bunu eləyir Maliyyə Xidməti rəisi Cavanşir Yusifov, Bakı Şəhər İcra Hakimiyyətinin Nəzarət Təftiş Şöbəsinin rəisi Zülfəli İsmayılov, Bakı Yasamal rayon İcra Hakimiyyəti, hamısı bu işin içindədir, hamısı birgə eləyirlər də. Birgə çalışırlar. Harada şikayət yazırıq, heç bir yerdən. Bəli. Yəni bir bizə dəstək yazırıq, gəlmir. Göndərirlər Eldar Əzizovun üstünə. Prokuratura yazırıq, göndərirlər Eldar Əzizovun üstünə. Yəqin Bakı Şəhər İcra Hakimiyyətinin səlahiyyətləri həddindən artıq çoxdur.